Kanalımıza müraciət edən Məmmədovlar ailəsi bildirirlər ki, onların övladına xəstəliklə bağlı təcili sümük iliyi nəql edilməlidir. Ailənin digər övladı Hüseyin Məmmədov 8 yaşında eyni xəstəlikdən dünyasını dəyişib. Ailə növbəti övladını da xəstəliyə qurban vermək istəmir və Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. Mən Məmmədova Gülnar Eyvaz qızı. Şikayətim ondan ibarət ki, mənim uşağım xəstədir. Yəni, böyük oğlum Hüseyin 8 yaşında, 5 ayın xəstəsi oldu. İndi onun xəstəliyini bilmədik, yəni bilmədən həyatını itirdi. İndi onun xəstəliyi bu uşağımda aşkar olunubdu. Yəni, bunun qarşısına olmasın, bu da həyatını itirməli olur. Yəni, həkimlər mənə 2 ay müddət qoyub ki, 2 ay müddətlə bu uşağa sümüklü olunmazsa, uşaq həyatını itirəcək. Mən çox xahiş edirəm imkanlı şəxslərdən, dəyərli Azərbaycan xalqından, Mehriban xanım Əliyevadan, prezidentimdən xahiş edirəm. Allaha xatir mənim balama kömək edin. İkinci dəfə mən bala dərdi çəkməyim. Yəni, varlan bir ana kimi sizdən artıq dərəcədə xahiş edirəm. Mənim balama kömək edin. Türkiyədə yəni həkim danışıb, donurumuz var. Sadəcə imkanımız yoxdur. Böyrəçli vəz və adrenin lakasitviya deyilən bir xəstəlikdir. Nadir olan bir xəstəlikdir. Yəni, bununla qayıt... Məsələ ilə bağlı adiyyəti qurumlara, Səhiyyə Nazirə müraciət etmişsinizmi? Edirəm, nə olsun. Səhiyyə Nazirində adiyyəti şəxslər bilirmi ki, sizin bir övladınız bu xəstəlikdən vəfat edib və hal-hazırda ikinci övlad? Bilir. Və sizin nə reaksiya verilir, nə deyilir? Nə bilim, pandemiyanın zadı araya salırlar, hələ ki, nə bilim. Səmmədov salamlar olur, mən bəhət edir yoldaşım, mənim 8 yaşında oğlum idi xəstəliyinə rəhmətə getdi. Yəni, bu oğlum gözəl oxuyan oğlan idi, ki, yaxşı oxuyurdu, təşkil gəzirdi, əlaçıydı. 5 an içində bilmədik, həmən bu xəstəlikdən rəhmətə getdi. Təzindən biz getdik, bu uşaqlarımızı yoxlatdıq, balaca oğlum da tapıldı xəstəlikdən. Bunun ancaq müalicəsi xarici ölkədə, Türkiyədədir. Azərbaycanın müalicəsi yoxdur. Mən Azərbaycanın əmlərdən, dayılardan, qardaşlardan, iş adamlarından, bütün Azərbaycanlardan, xaricdə yaşayan iş adamlarımızdan, gözəl insanlarımızdan, xeyirxah insanlarımızdan, əsasən prezidentimizdən bir də vitse-prezident Mehriban xanıma xahiş edirəm. İkinci övladımızı itirməyək. Yəni bir ailəyə ikinci övlad və ən ağır bir dərd deməkdir. Gələcəyin əsgərləridir. Xahiş edirəm Mehriban xanımdan, gənə də ondan xahiş edirəm mən. Onun fonda aparıb uşaq ali müalicə edir. Mən də balam. Müraciət etmişsinizmi fonda rəsmi? Bəli, müraciət etmişik. Bizi göndərir teləsimiyə, amma teləsimiyə bizim xəstəliyimiz üçün deyil. Teləsimiyə qan xərcəyidir. Bizim uşağımız ilik köçürülməlidir. Amma gənə də xahiş edirəm prezidentimizdən, Mehriban xanımızdan. Xaricdə yaşayan iş adamlarımızdan. Mənim nəvəmdir. Bax, birinci sinifə gedirdi. Birinci sinifə gedəndə sağlam, əlaç uşaq idi. Axırda bax, elə bir xəstə oldu. Burada Azərbaycanda onun malicəsi yoxdur. Mənim də oğlum tək oğlandır. Nə əmisi var, nə atası var, kömək yoxdur. İndi ikinci balasını itirmək üzrədir. İmkanlı şəxslərdən, prezidentimizdən kömək istəyirəm ki, bu ikinci uşaq hələ ki olmasın. Birinci balam öldü, getdi, heç olmuyor. Bu ikincinin bağırıyımızı çəkilməsin. Ben sağ olam, deyilə birinci sinifə gedən uşaq axırda kalyaz qalıq olur. Bak, belə bir xəstəlikdir. Kömək istəyirik, imkanlı şəxslərdən. Prezidentimizdə mənim oğlumda atası yoxdur, əmisi yoxdur, qayısı yoxdur, təyini qalmalasın mənimdə, kömək istəyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.